İsrailin baş naziri Benjamin Netanyahu ateşkəs üçün Misirdən kömək istəyib. Kütləvi informasiya vasitələrinə istinadla xəbər veririk ki, Rai El Yom qəzetinin redaktoru Abdulvari Atvan baş nazirin ateşkəs üçün Misirdən kömək istədiyini iddia edib. Onun iddialarına görə Netanyahu Fələstinli qruplarla ateşkəs əldə olunması ilə bağlı Qahirədən hazırki vəziyyətə müdaxilə etməsini istəyib. Qeyd edək ki, İsrail-Fələstin arasında baş verən qarşıdurma nəticəsində hər iki tərəfdə vətəndaşlar arasında çox sayda ölən və yaralananlar var. Onların arasında az yaşlı uşaqlar üstünlüyü təşkil edir. Xatırladaq ki, iki ölkə arasında dini-etnik çərçivədə qarşıdurma baş verir.